edilməsi və onun kütlərinin artırılması da mühüm yerdir. Dövlətimizin qarşısının artırı səyləri nəticəsində Azərbaycan dünyanın qabaqlıq idman ölkələrindən birinə çəkilir. Azərbaycanın müxtəlif bölgələrində Olimpiya idman kompleksinin açılması, ölkəmizin nüfuzlu beynəlxalq idman yarışlarına ev sahibliyi etməsi, idmançılarımızın olimpiyadalarında, dünya çempionatlarında uğurlu çıxışları sizə əyanı sübutdur. Və indi isə öz ifasını təqdim etmək üçün İtaliyada keçirilmiş Kokaçlar Festivalında ikinci yerə layiq görülmüş beynəlxalq müsabiqələr varlığı, öz hanımın oxu müsabiqəsinin qalibi Nurlan Bəyi dəvət edir. Əvəz əmrini səhnəyə dəvət Thank you.